Davam eləyək. Prezident İlham Əliyevin tapşırığına əsasən fevral ayından ölkəmizin bütün tibb müəssisələrində olduğu kimi Salyan rayonunda da əhalinin tibbi müayinəsi uğurla aparılır. Tibbi müayinənin aparılması üçün Mərkəzi rayon xəstəxanasında 4 həkim komissiyası yaradılıb, rayonun 30 yaşayış məntəqəsində müayinələr başa çatdırılıb. Tibbi müayinə rayon üzrə 74.827 nəfəri əhatə edir. Aksiya başlanandan bugünə kimi 55.455 rayon sakini tibbi müayinədən keçirilib. Aksiyaya rayon mərkəzi xəstəxanası ilə yanaşı, qəsəbə və kənd səhiyyə ocaqlarının tibb işçiləri də cəlb olunub. Həkimlər tərəfindən rentgen, göz, dəri və digər xəstəliklər müayinə edilir. Hazırda proses bir şəhər və 6 kənddə yüksək fəallıqla davam etdirilir. Bu məqsədlə Salyan rayon mərkəzinin poliklinika şöbəsində 4 həkim briqadası yaradılıb. Bu həkim briqadası poliklinika şöbəsində eyni zamanda ağır xəstələrə səyyarə olaraq tibbi xidmət göstərir. Bu müayinələr zamanı əsasən ürək qan damar sistemi xəstəlikləri, tənəffüs sistemi xəstəlikləri, mədə-bağırsaq sistemləri aşkar olunur. Müayinələr zamanı xəstəliyi aşkarlanan 3558 nəfər ambulator, 114 nəfər stasionar müalicəyə cəlb olunub. 5 nəfər üzərində cərrahiyyə əməliyyatı aparılıb. Rayon şəraitində müalicəsi mümkün olmayan 76 xəstə isə Bakı şəhərindəki ixtisaslaşmış səhiyyə müəssisələrinə göndərilib. Sakinlər humanitar aksiyanı ölkəmizdə əhalinin sağlamlığına göstərilən qayğının bariz nümunəsi kimi dəyərləndirir. Çox gözəl, xidmət əla, sağ olsun hökumətimiz, sağ olsun dövlətimiz, sağ olsun prezidentimiz. Burada çox yaxşı qəbul edirlər, pulsuz müayinə edirlər, xəstələrlə yaxşı rəftar edirlər. Necə lazımdır, qulluğumuzda dururlar. Əhalinin pulsuz tibbi profilaktik müayinəsi may ayının 12-sinə dək davam edəcək. Pərvanə Əliyeva, Kürçaylı Məmmədov, Salyan.